Hadisə mayın 12-sində 12:30 radələrində Masallı şəhər ərazisində baş verib. Rayon polis şöbəsinin yol patrol xidmətinin əməkdaşı Ariz İsmailov xidmətdə olarkən bıçaqlanıb. Ruslan adlı şəxs tərəfindən iki bıçaq zərbəsi alan yaralı dərhal Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Çoxlu qan itirən yaralının üzərində 3 saatdan artıq əməliyyat aparılıb. Xəstə ilkin müayinədən sonra əməliyyat olunub xəstəyə, torakotomiya, ağız zədəsi tikilib, döş qəfəsi drenlənib və xəstə reanimasiya şöbəsinə yerləşdirilib. Hal-hazırda vəziyyəti ağırdır, sabitdir, həyatı təhlükəsi demək olar ki, yoxdur. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Valideynləri onun heç kimlə ədavətinin olmadığını, hadisənin də peşə fəaliyyəti dövründə baş verdiyini deyir. Zəng yolundu ki, oğlunuz mübahisə edib bura gəlin. Gəldim, gördüm ki, bu vəziyyətdədir. Xəstəxanadadır. İşi araşdıran Masallı rayon prokurorluğundan fakta görə hələlik heç kimin saxlanılmadığı bildirilib. İlkin ifadələrdən sonra araşdırmalara başlanılacaq. Məhəmməd Rzayev, Elviz Nəsirli, Masallı.